Distant təhsilə keçdi və bu distant təhsilə görə də bəzi universitetlərdə ödəniş azaldıldı. Yəni sırf azaldılmadı. Universitetlərin xərcləri azaldı. Bəli, universitetlərin xərcləri azaldı. İstifadə eləmədilər, sudan istifadə eləmədilər, kommunal xidmətlərdən istifadə eləmədilər, amma ödəniş pulu azalmadı. Niyə azalmadı? Amma hamısı təklif edirdi ki, yəni azalsın. Yəni biz onlayn təhsilə keçmişiksə, bir il müddətində yəni onlayn təhsil alırsa tələbələr, bu ödənişlərdə də azalmalar lazım idi, vacib idi. Bu haqda bir sujetimiz var, gəlin baxaq. Artıq bir ilə yaxındır ki, universitetlərdə dərslər onlayn distant qaydada həyata keçirilir. Ödənişli əsaslarda təhsil alan və dərsə qoşula bilən və bilməyən tələbələr də illik təhsil haqqını məcburən ödəyirlər. Ən əsası isə ənənəvi qaydada keçirilən dərsin qiymətini onlayn qaydada keçirilən dərs üçün. Dünyanın istənilən ölkəsində pandemiya dövründə tələbələrin təhsil haqqları azaldıldı. Çox təəssüf ki, Azərbaycanda bu istiqamətdə nə hüquqi, nə də bu və digər formada addımlar atılmadı. Əslində Təhsil Nazirliyi və Nazirlər Kabineti bundan bağlı öz mövqeyini ortaya qoymalı idi. Tələbələrə təhsil haqqı ilə bağlı heç bir universitetdə güzəşt nəzərdə tutulmadı və güzəşt olunmadı. Buna səbəb kimi də müəllim professor heyətinin vaxtında dərslərin keçməyi və buna uyğun olaraq da məvaciblərin alınmasıdır, maaşların alınmasıdır. Vəziyyətin necə olduğunu elə universitetlərin özündən öyrəndik. Görək universitetlər pandemiya müddətində tələbələrə ödənişlərlə bağlı nə cür güzəştlər edib. Fakültə dekanlarına müvafiq tapşırıq verilmək əsasında tələbələrimizin təhsil haqqı ödənişindəki çətinliklərinin nisbətən aradan qaldırılması məqsədi ilə onlara möhlətlər verilir və tələbələrimiz tərəfindən təhsil haqqının hansı formada ödənilməsi ilə bağlı münasib bildikləri cədvəllər tərtib olunmaqla təhsil haqqının hissə-hissə ödənilməsinə şərait yaradılır. Təhsil haqqında ödəmə adam başına maliyyələşmə aparıldığına görə mümkün olmamışdı. Sadəcə olaraq tələbələr oktyabrın 15-inə qədər təhsil haqqı ödəməli idilərsə, COVID dövrü onlarda güzəşt olunaraq öncə dekabrın 10-una qədər uzadıldı, sonra isə fevralın 10-una qədər onlara vaxt verildi. Məsələ ilə bağlı Bakı Dövlət Universitetindən isə bildirildi ki, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən sosial baxımdan həssas əhali qrupuna aid edilən ailələrin üzvü olan tələbələrin təhsil haqqları dövlət tərəfindən ödənilib. Digər güzəştlər universitet səlahiyyətində deyil. Bakı Dövlət Universiteti hər zaman tələb yönlü qərarlara üstünlük verdiyi üçün tələbələrə təhsil haqqlarının ödənişi ilə bağlı möhlət verir. Türkiyədə burada dövlət artıq öz mövqeyini ortaya qoydu. Belə ki, hökumət tərəfindən ali təhsil müəssisələrinin daxil olan bütün vergilər və rüsumların ödənişi alınmadı. Və o isə tələb etdi dövlət ali təhsil müəssisələrindən siz tələbələrin təhsil haqlarını aşağısan. Həqiqətən də bütün ali təhsil müəssisələrinə təhsil haqları 40%-ə qədər məhz dövlət tərəfindən edilmiş güzəştlərə görə azaldıldı. Ekspertlər bildirir ki, dərslərin ənənəvi qaydada aparılmaması pandemiya müddətində universitetlərin xərclərini xeyli azaldı. Hər iki tərəf xərc çəkir. Yəni internet müəllim də ödəyir, tələbə də ödəyir. Alətləri müəllim də almalıdır, tələbə də almalıdır. Burada yalnız və yalnız xərc çəkilir internetin trafikinə, bir də müəllimin əmək haqqına. Amma digər hər hansı bir sahəyə vəsait xərclənmir. Ona görə bir mənalı şəkildə hesab edirəm ki, təhsil haqları məhz ödənilən xərclər müqabilində hesablanmalı idi. Xərclərin də düşünürəm ki, müəyyən bir hissəsini universitet rəhbərləri və yaxud da Təhsil Nazirliyinin göstərişi ilə tələbələrin onlayn dərsdə problemlərinə ayıra bilərlər ki, bu problemlərdən əsas hissəsi də internet paketlərinin kifayət qədər yüksək olmasıdır ki, tələbələrə bu mövzuda güzəşt edə bilərlər. Qeyd edək ki, ölkə başçısının 2020-ci ilin may ayında verdiyi qərara əsasən, pandemiyadan zərər çəkən ailələrdən olan tələbələrin təhsil haqlarının ödənilməsi üçün 40 milyon manat vəsait ayrılıb. Bu qərardan sonra ümumilikdə 35 mindən yuxarı tələbənin təhsil haqları dövlət tərəfindən ödəndi.